Özlüm mən bilirəm ki, kişilər daha çox gözəl yeməyi pişirməyə bacarırlar. Sonra, məsələn, kişilər yaxşı kebabçı olur, kişilər yaxşı... Amma mən sənin səlqə səhmanı var da gördüm, doydum ki, o da sən o süfrə açmışsın ha. Süfrə, qab, qacaq. Mən onu hər dəfə göstərirəm səndən sonra açanlara, deyib biz belə süfrə aça bilmərik. Orada qaroşqalar var idi, süfrənin qaroşqasından tutmuş, nə bilim, qablara qədər. Onun içindəki qabaq, deyirəm ki, hələ o siz düzülmüşsün görmüşsün. Yaxşı adım o çiçək, bizim orada çəngəllərimizin səhv gəlir, biri səndə qalır, səndəki mənə gəlir. Yox, servis pozulmamalıdır, dəsxət pozulmamalıdır, nədirsə onu mənə deyərsən gəlir. Nə acaq sənin gözüvə yuxu gedib ondan sonra? Növdə çəngələ gəlir. Yox, mən ölüyəm də, qapı qonşumuzdakı bir dənə qab qalır, dönə-dönə deyirəm ki, o qayıtsın, dəsti pozmaq olmazdı ən azından. Yox, düzdür. Hörmətli tamaşaçılarımız, sevimli kanaldayıq və qeyd edim ki, mən istəyərdim ki, hal-hazırda elə ata da gəlsin, bala da gəlsin, bizim çox dəyərli bir şairdir. Hərdən o bayaq təvəccökarlıqdan danışırıq. Vüqar Əhməd zəif şair deyil, güclü şairdir. Bugünə qədər, yəni demək olar ki, bəzən bəzi şairlər var. Soruşursan ki, bugünə qədər o şeirlərimiz niyə nəğməyə çevrilmir? Yox, mən istəməmişəm. Elə şey ola bilər, istəməyəsən. Bunu yazırsansa, bunun bir qolda mahnıya girişdir. Şair olmaq asandır, nəğməkar şair olmaq çətindir. Nəğməkar şair olmaq çətindir və bugünə qədər Azərbaycanda bütün demək olar ki, qaymaq sənətkarların ifasında bu insanın şeirləri nəğməyə çevrilib, onlar da oxuyublar. Dəyərli professor Vüqar Əhməd və qızı Alma xanım Əhmədini dəvət edək. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Alma da dəyişir, görüşdə. Görüşə də. Anlar bey, harada oturaq? Harada ürəyimsin, xoş gəlmişsiniz, əyləşin. Nə tərs sayı bu qar mənim? Yaxşı, sən necəsən, evdə şeydən. Şükür Allah, evlər yaxındır izlətdirlər, yoxsa yox? Yaxındır. Belə az, hənaz, yaxındır, 5-5. Sən maşallah, neçədən yerdə evin var? Heç evin var ki. Niyə, yoxdur ki, biri 9-cu mikrorayonundadır. Yox, Allah haqqı yoxdur. Biri 9-dadır, biri Nisa Qasımovanın üstündədir, o təzə tikilidə. Ələ sağlıq, biri evinin üstündə, bir də Nazənin alıq idi, Nazənin də satmayıb. Oran o gün mənə deyil ki, satmışam, satmıyam. Sonra birini də maşallah tikdirmişsiniz orada. Bilir evim yox, deyil ki. Yooo, birini də orada tikdirmişsiniz, elə şəhər. Yox, onlar satmayıb. Amma nədən uçursan sən, o şəhərin girəcəyində yıllardır. Onların hamısını satdıq, 1 milyona villa alın. Hava qosu olsun da maşallah, şehirlərinin qiymətini görməkədən başlayın. Ən əsas oldu, can sağ olsun. Əsas oldu, bu boyda otaq olsun, kirayı olsun, canımız salam olsun. Amma hərdən orada alma ki, şəkillər paylaşır, küləkənin üstündə, nə bilim, mərmələr. Qulaq az, bir dən sənə söz lazım. Dönə, dönə. Bizim evdə, qonşunun evidir. Astəvədə Çingiz Abbasov var, salamlayıram. Salman Əsənov, rejissorla. Gedirlər İslam Rızaev gedər, yay olur. Nə qədər zəng vururlar anlar, İslam rəhmətli telefonu götürmür. Demək, telefon işləmir evdə. Qalxırlar 5-ci mərtəbəyə, liftdə yox, 5 mərtəbənin altında qonşuyduq rəhmətli ilə. Girinlər evə, Salmanla görür ki, pivə var onun üstündə. Salman əl atır pivəni içmək, İslam deyib, əl vurma, mənim deyil, qonşum olur. Ay, Vüqar müəllim. Çingiz Abbasov həmişə tanım. Hindi mənim deyil, qonşunun evidir. Hər kimin evidir, halal xoşunuz olsun, bayaq deyəcək. Amma mənim çayım idi, bu gəldim, imkan verməcəyiz. Süzüm, sən özə otur, yoxa sən oturmuşsan, sən durmuşsun meylə falan elə. Reşdim mən buna, istəsiz məsuliyyətli adamlar. Götürün. Almanın maşallah son illər oxumağı var, Vüqar müəllim. Bax, indi burada nəyinsə xatirinə, dayısı burada oturub deyənə onu tərifləmir ama. Sözün əsr, İzzət, doğrudan yaxşı oxuyur, ha. Bir dənə qulaq, sən qulaqlarımı yiyin bir dənə. Qulaqlarımı yiyin. Yaxşı. Çox qəşəng yox. Bax, mən bunu nə qədər insanlar var. Vüqar Əhmədə görə demirlər, ha, həqiqətən. Çox gözəl oxuyur. İstəyirəm, özü eşitməsin. Biz əliyə döndük. Başlaşdım. Kanalların birində bayram verilişində çəkmişdilər məni. Başqa kanallarda bilirəm də, çəkmək olmaz. Orada bir şeirimi oxudum. Təvəkkür Şağanlı professor, buradan salamlayıram. Qutarandan sonra cəmatı içində belə edir. Vüqar çox gözəl şeirdir, amma öz aramızda heç kimi deməyəcəm. Almanın mahnısı hazırdır. Alma da nənənin adıdır da, düz deyil. Anamın adıdır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah anaba can sağlıq eləsin. Allah kömək olsun. O vaxt deyəsən utanırmış, hə? Deyir ki, bir məktəbə gedəndə utanırmış. Xeyr, heç vaxt utanmayıb. Özün deyirdi ki, nənəmin adıdır. Götürdü anasının adını qoydu mənə. 14-cü əsrdə Türk xanım qəhrəman olub tarixdə. Eşdirsən, gir Wikipediasına bax. Türk tarixində ilk Türk qəhrəman qadın Alma xanım olubdu. 14-cü əsrdə. Yəni, həm anamın adıdır, birinci ona görə doğmadır, anamın adı ağzımın dadıdır.
Bir də ki, türk qəhrəmanı. Əsrlər keçəcə sənin adında bu qəhrəmanı gəlməyəcə. Sən kef eləyə, sən kef elə bu meydanda. Mənə bax, tarixdə ikinci türk almaxanın məşhurudur da. Maşallah. Almadan bir qəşək mahnı gəlsin, eşidək almanı.
Amma mənə qiyməti vaxtında atası verib, atasından sonra. Yox, indi atası maşallah indi ata tərifləyəcək. Bir dayıdan nə deyər? Bayağıdandan tərifləyirsən. Mən tərifləsəm cəmaət deyəcək ki, dayısı özü batsı balasını tərifləyir. Almanın oxumağına şəkkə şübhə ola bilməz. Kimi şübhəsi varsa özün tanıdır. Yox, çox da hələ indən tərifləməyəkdi Almanı da. Çox tərifləməyəkdi. Deyər ki, elə vəssal, bu sənətin pik nöqtəsi yoxdur. Ya belə deyək də. Yox, bir şey var da, mən deyim. Alma hər tərəfli xanəndədir. Alma xanəndədir. Alma həm müğənnidir, həm xanəndədir. Mən məsələn müğənniyəm. Amma alma həm xanəndədir, həm də müğənnidir. Sən girişməmsən muğam oxumağa. Oxusaydın bunların qabağına sən 9 qoyardın. Yox, mən vaxtilə muğam sinifini bitirmişəm. Amma muğama girişmədim, dalıcan getmədim. Niyə? Çünki bu janrı seçdim də. Əsasən estrada janrına daha çox yer verdim. Amma alma həm xanəndəliklə məşğuldur, həm də müğənniliklə. Amma oturaq elə biz işləyək də, hə? Bizim yönümü də göstərdə, nəsə bir hazırla. İzzət, bax, 3 dənə oğlum var, maşallah, Allah saxlasam. Allah sən. Mən də bir dənə oğlum, nə olar ki? Mən istəyərdim, heç vaxt görməmişəm ki, İzzət nəsə hazırlasın. Bax, sən nəsə hazırla, mən sənin əllərindən onu tapım, nə yeyim? Hazırla, dəni ki, mən xoreza pişirəm. Demirəm, iki də buzboz kürü, aç dəmlə burada. Nəsə belə, nəsə bir hazırla burada. Bir dənə bax var, sincan pilo pişirərdi. Yaxşı ki. Görmədi, yarmadı bunlar. Bazarmırdı, ona görə deyirəm, sincan filo pişirəm. Ayaq, bacarmıram. Yoxa qalbasa qızardı, üstünə bir yumurta vur, nəsə yiyəkdi, nə olar ki? Biz də bir dəfə. Yoxa, bir dayıda eləsin, mən onun əlindən dadmaq istəyirəm. Tezələr, mən qalmışam. Yoxa, sən də nəsə qabları sən yiyorsan, da, xudan, olar ki. Yeri gəlmişkən, qeyd edim ki, İzzətin bu yaxınlarda təzə bir... Burada hamısını bura qoymuşam İzzət. İzzətin bu yaxınlarda təzə bir mahnısını artıq klip də çəkilib, onun təqdimatı da olacaq. Çağ verək sənə. Hələ iş gedir, hələ bitməyib, inşallah. Böyle, sonra böyle. Hələ iş gedir, hələ davam edir. Amma təqdimat olmalıq da desin, girmətsin desəm. Təqdimat deyəndir ki, təqdimat o təqdimatlardan deyil. Yəni, təmtaraqlı təqdimatlardan deyil. Sadəcə, günüzə bəlli olsun, bitsin işimiz, tamamlayaq, montajı, filanı, 5 məkanı, hamısı bitsin, sonra qeyd. Mənə də ayıb çağla danışıram. Gəl, gəl bura, basam buradadır. İnşallah, xeyir uğurlu olsun, yəqin ki, çox yaxın günlərdə bizdə onu top qatarda olacaq. Qeyd edəyim, 10 yoxsa 11 klipimi Nay-Nay boğulu çəkib, mənim gözəl dostum, əzizimiz. Sabah qonağımızı yer gəlir. Lab gözəl, lab yaxşı və yenə də Nalim müraciət elədik. Sağ olsun, Nalim böyük təşəbbüsü ilə, məcburiyyəti ilə, Nalim böyük təkidi ilə bunları qeyd edəyim. Çünki mənə qalsaydı, mən yenə heç nə eləməyəcəkdim. Düz mən 5 ildir ki, klip çəkmirəm. Amma Nalim böyük zəhməti nəticəsində məni məcbur elədi ki, mən o işi görəm. O gün Nalimlə bir yerdə deyir ki, İzzət üçün yaxşı klip çəkmirəm, xəbərim var. Deyirəm, İzzətdir də, səhv edir. İndi klip dəbdən düşür, pullarını alırsan. Yox, niyə əksinə dəbəməyir? Belə ilə Vüqar Məmniyinizsə, bazarımı niyə öldürürsən, düşür dağılmaq. Yox, mən bir söz deyim, bir söz deyim. Əvvələn Azərbaycanda şükürlər olsun ki, klip kanalı açıldı deyə. Dəbəldir və klip kanalı açılandan sonra bütün müğəlləmiz görürsən ki, ard-arda ildə bir-iki klip çəkirlər. Amma əvvəl bir ala Vüqar Məmniyizdir, durğunluq oldu. Çünki niyə? Çünki müğənnilər görürdü ki, klipi çəkir, boş-boşuna qalır şqafda, polkada, rəftə. Amma bu günləri artıq klip kanallarımız, bir-iki kanallarımız var ki, onlar birbaşa kliplə... Müğənnilərdə də rəqabət yaranırdı. Elə bax, bizdə götürək, onluğumuz var, 3 dəfə gedir gün ərzində. Ona görə də sonra başladı artıq müğənnilər klip çəkməyə. Həm də ki, bu günləri klip ona görə də ki, tək çəkəsən, qoyasan, YouTube-da qalsın. YouTube hamında yoxdur, hamı YouTube-a girmir, hamının YouTube kanalı yoxdur. Televiziyadan başqa hamısı yalandır. Biz, indi bugün Alma xanım hələ cavandır, gəncdir. Biz, mən öz pakalenimlə danışıram və məndən qabaq ki, pakalenilər. Bunlar hamımız, biz, bax, bu qutu var, kvadrat nə? Hamımız oradan tanınmışıq xalqa, oradan gəlmişik. Televiziyadan gəlmişik. Mən İnstagramım var. Xeyr, onlar hamısı boş-boş şeylərdir. O İnstagram var, ha? Sonra adam var, deyir ki, mən bizim kanallara baxmıram. Onda köşdü Azərbaycan. Anar, bir dənə söz deyim. Belə sən dövlətimin, öz xalqımın kanallarına. Mən bir söz deyim, Vüqar müəllim. Bu bir vaxt gələcək, bir vaxt gələcək. O İnstagram necə gəlibsə, elə də gələcək. Vəssalam. Amma o televiziya var, ha, o televiziya. Onlar tarix durana qədər, dünya tutarana qədər onlar duracaq. İnternetin öz yeri var, internetin yeri var. Mən məsəl üçün internet müğənnisi olmamışam. Dağda yaşayan məsələn, tutam, elə adamlar görür. Anar, mən internet müğənnisi deyiləm. Yox, bir dəqiqə cazı verəm. Mən televiziya müğənnisi. Televiziyalar, bir çox özəl kanallar, bizim əzizlərimiz. Ora işləyir. Kim YouTube-da artırır sayını, o efirə çağırır, eləyir papirat. Səsi yoxdur, ya oxuya bilmir. Ha, bu neçə milyon baxılır. Bax, sənəti belə öldürürlər. Xeyr, xeyr, elə şey yoxdur. Sən niyə o YouTube-una baxırsan, geri $500 verir, artırır. Dəxili yoxdur, səsi var. Bir dənə gitar akustik götürüb
Şehir kısa deyir, müddət olsa gündəm yaradır. Gündəm da yaradır, tez özəl kanallar çağırıb, böyüsə o bir aydan da sonra... 50 min dəfə mənə deyiblər ki, 200 manat ver, 300 manat ver, sənin mənim Instagram səhifəm 102 mindir. O mənim öz şəxsi səhifəmdir, özü də necədir, dənə-dənə artır, orijinal səhifədir. Mənə deyirlər ki, 300 manat ver, onu edəyək sənin üçün 300 min. Kimalladıram. Yox, baxıram, bugün 2 milyon izləyicisi var. Kim anladırsan, az alım oldu. Ay kişinin oğlu, 2 milyon izləyici... 49 adam bəyəni bunu. Ay va, 2 milyon izləyici var. Heç 10 min bəyəm şey ki, niyə? Çünki biri nə bilim Əlmərdandır, biri nə bilim Şeyh, nə bilim kimdir. Və xüsusi təşəkkürüm olacaq mənim Dost Art Media-ya. Dost Art Media-da isə qeyd etmək istəyərdim ki, xına yaxdı, toy günləri, şənliklər, ad günləri üçün gözəl bir məkandır. Cəm alırsınız ora, Leyla xanıma müraciət edin ki, o gəlsin sizin bu şənliklərinizi, toy günlərinizi yaxşıca işıqlandırsın. Dost Art Media. İzzət Bağrı burada nələr eləyir, nələr? Aha, yandırıram. Reklamlarımız var. Reklamlardan sonra təbii ki, sözümüz, söhbətimiz davam edəcək. Biz izləyirik. Mən olsam çoxdan yandırmışdım ya. Allah. Yox, mən elə bilirdim, mən daha qəşəng bacarıram. Deməli, belə biş-düşü basıb məhrəmli çox gözəl, o da səliqəlidir. Ağadaş Ağayev də belə deyim, bacarır. İzzət, İzzət. Mən elə gəl, Hələ deyən qoy, yiyib qutaraq da sonra sən elə. Hələ qoy, yiyə eləyə. Sən də Vüqar müəllim, yiyi bitirən səni, qoy elə yiyə eləyə. Mən Ağaqdaş müəllimə verirəm birinci yeri. Niyə? Demişsin o yeməklərində. 25 ildir, xalq qarşısıdır, ona düşürüm. Bu evin içidir, bu ocağın içidir. Yaxşı, İzzət, onu da sənə ikinci yer verirəm, vasifə üçə keçirdirəm. Yeri gəlmişkən, sevimli kanalda hörmətli tamaşaçılarımız, İzzət Bağırıb deyir ki, anlar, necə ki evdə oğlanlarıma nəsə hazırlayıram, bugün də sizə hazırlayacam. Və elə İzzət orada büş-düş eləyənə qədər qeyd etmək istəyərdim ki, 88-71 bizim SMS xəttimizdir, 510-49-77-yə zəyin vura bilərsiniz. Amma hər şeyə baxacaq. Deməli, İzzətdən bir qəşşək mahnı gəlsin, elə yeməyimiz hazırlana. İstəyirəm, elə sözləri Vüqar Əhmədindir.
Rəhmətin sözlərinə və qeyd edim ki, İzzət Bağırovun ifası idi. Oxuduğum mahnı da 15-16 il bundan qabaqki mahnındır, bu mahnı da. Yenidən aranjmanlar yaratmışam bunu. Bunun sözləri Vüqar Əhmədindir, musiqisi Mahir Tahiroğlu var. Gözəl aranjmançı, gözəl bəstəkar. O da gedib yoxdur burada. Oğlu indi başlayıb da onun. Oğlu da iş başında. Belə deyim də yazmağa. Amma yaxşı yazır. Şeirlər pulsuz parasız gəlir. Xərcləmir də bu günə kimi şairlərə pul verir. Evin çündətdə şair. Deməli xas igid deyirlər dayısını oxşaya. Alma xanım amma oxşamır. İzzət sən Allah almanın doğradığı kalbasıya bax, bura bax. Bunu bax. Orda səriqə səhmana bura bax. Amma bax bu nədir sən Allah? Bir babbalacaq. Necə babbalacaq? Aliyə babbalacaq. Yox, bir də nədir bu belə? Aliyə babbalacaq. Birini 60 sm eni var. Birinə. Yaxşı sən bufetdə işləməmsən. Kimə hansı? Kimə razıyam mən? Yaxşı sən bufetdə işləməmsən. İnansan həmin oranı sən bir bankrot eləyərdin. Əvvəllər orta məktəbdə qaçırdım. Əlim açıldı. Ürəyim açıldı. Əvvəllər yox, qaçırdım bufetə orta məktəbə. Niyə? Ləzzət eləyirdi oradan kalbas çörəyi ki, bax burdan o tərəf o bir sinif görsənirdi. Mənə bax, o səskanın da dadı yoxdur indi kalba. O vaxt məktəbdə var. O vaxt başqa idi də. Amma mən utandım bunu sufleyə qoymağa. Yeri gəlmişkən, mənə baxır, bir səndə niyə saxlayır, sonra özün istəyir. Yalandan ad qoyub ki, utandım sufleyə. Yeri gəlmişkən, bugün qulam Mirzə Mirzəyev var, bizim dəyərli belə gözəl sənətkar. Çox məzəli də insandır. İzzətlə nəsə bir yerdə işləyib. Hə, İzzət münasibət var. Zakir Mirzəyevin qardaşı. 20 il işləmiş. Zakir Mirzəyevin də qardaşıdır. Aydın idi qarmon, klarnetlə qulam Mirzə. Ad günüdür bugün qulam Mirzə Mirzəyevin. Mən onu ürəkdən təbrik edirəm. Çox gözəl sənətkar. Tarixlərə də baxın. Zakir Mirzəyevin qardaşı. 1959-cu ildə anadan olub. Xasmazda. Bir qardaşı oldu, oxuyur. Alim. O da oxuyur. Alim də oxuyandı qardaşı. Mənə bax, Xasmazda da olub. Onlar əslən Zəncanlıdırlar. Mənim heç vaxt yaşayır. Cənubi Azərbaycan Zəncanlıdır. Amma Xaçmazda yaşayırlar deyəsən. Xaçmazda gəlirlər, əsrləri Cənubludur. Deməli, bilirsən əsas məni nədir? Mən söz verdiysə, mən istəyərdim ki, söz verdiysə ona əməl eləmək lazımdır ən əsası. Bax, bugün radioda da yanar saatda bayram coşkusu davam edir. Qonaqlarımız var, əməkdar artistlər Nigar Şabanova olacaq, İlkin Əhmədov qonağım olacaqlar. Amma deməli, bayaq səhər oyananda, bir də baxdım ki, yenə də o çalar saat deyirlərdi, adamın xatırlatma zəngi var. Baxıram ki, bir nəfər müğənni mənə bugünə söz verib. Belə gözümüzün qabağında ona yığacağam, səsindən də tanıyacaqsın. Niyə əməl eləmir? Mən ki, məsələn, məcbur eləmirəm ki, nəyisə çatdır, nəyisə gətir. Kimdir o? O çağırsan. Amma çaya bax, bir dənə də çay çay. Alo! Alo! Ay, sabahınız xeyir olsun. Sabah xeyr, ana. Sizin də orta əyləşən qonaqlarınızda. Əməkdar artist Lalə Məmmədovadır. Düz mənə 2 ildir söz verir ki, aş bişirirəm sənin üçün. Anar, 25-i aş oradadır. Lalə pişirsən. İzzət oradası aşı yiyəcək. Lalə ola bilməz. İnanmıram Lalə. Lalə də telefon qalır. Lalə ola bilməz, bax, yuxudan dura bilməz o. Lalə Məmmədovadır, yoxsa yox. Söz verəmə, İzzət. Mən yazdığım 2 uşağı var. Səhər tezdən biri məktəbə, biri bağçaya gedir. İndi siz bayram günüdür. Yox, inanmıram, bu zapisdir, inanmıram. Eza Seyidcahandır bu. Eza Seyidcahandır deyəsən, yoxsa... Lalə səsində. Hə, Lalə xanım, nətərsiz, necəsin? Yaxşıyam, yaxşıyam, çox sağ ol, Lalə. Bir də bayramlarını təbrik edirəm, Vüqar müəllimimizə. Lalə, dur, gəl bura, kalbasa qızardıraq, gəl bura. Kalbasa qızartmayın, ne qoyun onları bir qırağa, səhər tezənə dursa, çünki plov düzətik, plov pişirirəm. Pişirmisən sən? Aşı pişirmisən? Yoldadır, yolda. Bax, bu yumurtasını vuram. Gəlir, ey, yoldadır. Yoldadır. Mən deyim ki, ana, sən məni 2-3 il bundan qabaq bir dəfə sənə mən plova qonaq eləmişəm. Sən ondan sonra məni harada görürsən, məni bir də plovu görürsün. Sən ancaq plovu bişirirsən, Aygün Səmədzadəyə yedizdirirsən sən. İndi həqiqətən sən plov hazırlamışsan, yoxsa yox? Bir yolda bir. Sözün hazırlamışam, gözlüyüm gəlir indi, yəki yarım saatin insanlığı olacaq. İzzət o kalbasanı qoy qıraq. Ay Lalə, təşəkkür eləyirəm mən sənə. Əslində, aşdı da atırsan ora, biraz nə bilmi, o özünə gəlir aş olur. Bunu 2 il gözlədmək nə lüzum var? Plova abeddə bu zaftır. Gəl, sən göndər, sən göndər. Lalə Məmmədov idi, əməkdar artist. Ləvənci plovdur da, o cənub bölgəsindən də. Özək, xüsusi hazırlayırlar, şüyüddə eləyirlər, üzərinə yumurta vurur onun, bəh-bəh-bəh-bəh. Altına quzu ətin yaxşı döşəyərsən. Lalənin sonuncu mahnısı, çiçək mahnısı da süperdir, maşallah. Dağıdır elə aləmi, bizdə Topqatarda da var. Lalə, öpürəm səni, aşı gözləyirəm səndən qabaq. Təşəkkür eləyirəm. Sən bana vit fasonuna bax.
yandırdım axı səni. Hala siyanı bu, yanmalı. Qaradır bunları. Ay, yeri gedir şundan məşğul. Mənə bayaqda sən demirsən ki, dayda yandırdı. Yıxıb bayaqda qulağıma apar. Qızartmışam onu bayaqdan, buradan çəkilmirəm. Fırladıram, çövürürəm, o tərəf, bu tərəfə qızarsın. O el olmalı. Yanmışsan bunun. Bu toqqanaq olar bayaq. Ay, el vurma, körləmə ilə yemək. Körləm də bunu da. Ağzın yanar. Ağzın yansın, yandı. Ağzın yansın. Ağzımın dərsi. Dilin yansın. Ha, verdisi necə lan olarsan. Yandım da tam üstüne de şehirdinem. Şehirdinem. Şehri böyle şey, ağzın yanandı demeli ya. Bu yakışı vakti diyenler. Yandım. Beni sen yedin şehirdinem. Hamının dikkati sende olsun, onun ağzına bakalım. Yaxşı. Anacan, verilişime uğurlar hazırlayacağım. Deyirəm ki, görünce ruzunu bərəkətli oğlansan, radyoda çok konağım olmuşsun. Orada da süpürə olur, burada da süpürə. Deməli süpürə adam, ne kadar kalbin varsa, təmizdirsə, Allah ruzunu da yetirir. Ve sağ olsun ki, bizim görkəmli rejissorumuz xalq artisti, çok büyük sənətkar Vaqif Mustafayev ki, sənə kimi aparıcıları veriliş verir ki, belə geniş auditoriya. Siz də sağ olun ki, sizlər də gəlirsiniz. Yo, bura Space həmişə gəlirdi, bura bizə dair həmişə bizə. Olmadı, əzizdir. Şəxsən mənim yarazlığıma qayğı 50 illiyimdə, 55 illiyimdə 3 saatlik veriliş çəkiblər Vaqif Mustafayevin göstərişinə. Ona görə, anar, indi mənə rəsmi söz verdiyimə görə, hələ Novruz günlərdir, elimizə bahar gəlib. Bütün çox milyonlu tamaşaçıları təbrik edirəm. İlləri ruzulu olsun, canları sağ olsun. Bütün İslam ümmətini, Türk dünyasını, 400 milyonluq, 65 milyonluq Azərbaycan dünyasını. Allah heç kimə dərbala göstərməsin, bol ruzu olsun. Allah dövlətimizi qorusun, onun rəhbərimizi, rəhbərini qorusun. İnşallah torpaqlarımız işğaldan azad olsun. Ona görə Novruzda bir retro xəyallara dalaraq, uşaqlıq xəyalları haqqında... Eşidək sizi. Uşaqlıq xəyalları verilişimi oxumaq istəyirəm. Yada düşdü uşaqlıq xəyalları, dəcəlliyim, cocuqluq ədaları. Yada düşdü ağlamağım, gülməyim, hər şey üstə böyüklərdən küsməyim. Şirinlərlə dolu idi məcməyi, qar yağanda geyinər yərcəyi. Uşaqlığın son gecəsi gözəldi, mənim üçün o muğamdı, qəzəldi. Yada düşdü uşaqlıq xəyalları, qış gününün qorxulu nağılları, Novruzdakı konsanın noğulları. O illərin oğul, qızları, oğulları qaçdı tutdu mənim iç azadlığım. Gizlan pasta çox olardı şadlığım. Şirin çayla şorqoğalı datdığım. İç iştahdı ləzzətini aldığım. Uşaqlığın xəyalları yadımda. Bir uşaq da vardı Vüqar adında. Böyüyüb indi, masallah, masallah. Çox gözəl, ay Vüqar müəllim. Masallı ilə Brilliant xanımın repertuarına nəsər yetirəndə nə qədər silsilə mahnıları yazmışsınız, şiirlər. Hər dəfə özü də deyir, Mətanət İskəndərinin repertuarında nə qədər gözəl mahnılar var. Brilliant xanımı salamlayıram buradan, sağ olsun. Mətanət də salamlayırıq yeri gəlmişkən İskəndərin. Onu özün bilərsən, mən salamlamıram. O günləri ilə bir məclis deyilir, sizi bir bəhbəhlə o alqışladı, elədi. Mən onunla o görüşməmişim. Yox, nə oldu yəndi, nə keçdi aradan, umutçusu oldu. Səndə küsəyənlik yoxdur, mən İzzət də gözəl deyir ki, 10 saniyə keçmir üstündən və salam. Dünyanda salamlayıram, mətanəti yox. Bayram günüdür sən Allah. Təxli yoxdur. Bayram günüdür zəng vuruydu da. Yəni, gülək güzəri başladı. Yox, bu müğənnilər deyir ki, göydə Allah sən bizi belə dəstək oldun. Bu bayramda... Yəni yadından çıxdı. Yox, hansı bir dənə zəng vurdu bayramı mübarək? Oldu. Sən yanda o boyda dünya markası Apple var. Lazım görə mənə. Qədrim üçündür deyir. İpi qırıq, iti qıran 90%-i ancaq işləyə keçənə qədərdir. Sən də yazma, bundan sonra yazma. Yox, yazmıram heç mən. Biz başlayaq belə deyim, İzzətin hazırladığı kalbasalı yumurtamızdan yeyək. Birazdan Lara Məmmədova da bizim üçün aş göndərir. 104 saylı platformamıza top qatar yaxınlaşır. Gəlin elə son olaraq bir daha da onluğumuzu izləyək. Vagon 10 Vagon 9 Geri dönme gedenler kimi Unutma unutma benim için Geden gömür ölenler kimi Gel sen de kayıtma kayıtma Vagon 8
tapardı. Neyim vardı sen özünle apardın. Yüreğimin tellerini kopardın. Senden sonra sevebilir bir bu yüreği. Sen ki yoksan vagon gitti. Ben olmuşam sevgisiz divane. Kışa döndü yazın baharım benim. Değişebilmirem feslimi neyneyim. Ben olmuşam çaresiz. Vagon altı. Beni sevmeyin, unutma donar mı hey? Bizli günleri sensiz çok soyuktu. İsitmeni kucaklasan yeter. Vagon seçti. Sevaysan ben umudum. Sen çiçeksen ben varım. Vagon dörtü. İşte yürüdüm leçeyle çeyim. Benim kimi garibidin, garibidin. Bir sen bir ben, biri de ki gel. Vagon üç. Vagon 2. Setlerin arasında duy. Özüm başa düş. Köle gizlenir. Nöktelerin arasında duy. Duy. Vagon 1. Bağlayan yüreğimin telidir. Sana yazdığım sözler saf aşkın dilidir. Bu da Samir Cavadzadə idi, Sev Məni mahnısı. Son günlər çox bəyənilir, xoşa gəlir və Top Qatarda həm yanar saatda, radio versiyamızda həm də hər səhərdə izləməkdəsiniz. 88-71-ə maşallah yazırsınız təbriklərinizi, istəklərinizi. 510-49-77 də bizim şəhər nömrəmizdir. Instagram səhifələrimiz yanar saat və hər səhər və Facebookda da bizi qeyd etmək istəyərdim ki, yanar saat olaraq izləməkdəsiniz. Sabah qonaqlarımız var, sabah Nayin Naiboğlu burada olacaq, Elnarə Xəlilova burada olacaq, sabah rəqqasə Renka gələcək, sabah şair Anar Məmmədov olacaq. Üçüncü gündə Bahar Lətif qızını dəvət etmişik, bura bizim qonağımız olacaq. Dördüncü gündə əməkdar artist Müşabə Ələsgərli və ətrafında çox maraqlı, dəyərli dostları gələcəklər. Radiomuzda da coşku var, abu hava yaşanır. Birazdan əməkdar artistlər İlkin Əhmədovla Nigar Şabanova gələcək bizim radiomuza, yanar saatda baş tutacaq bu abu hava. Qızın xırım-xırda cehizləri gəldi. Söz verdim, əl elədi də. Elə belə qarşılamayaq, elə belə qarşılamayaq. Lalə vermir ki, buraxmır, Lalə. Ay Lalə, gün o gün olsun qızların, gəlin geçsinlər. İzzət dayılar da gəlsin, bax olan toylarında oxusunlar. 1-200 manat da gəlsin, ona Vüqar Əhməd pul salsın həmin toylara. Almalıdır, onda nə müxaricdən gələcək səs sədası. Oxumaq lazımdır, pul salmaq lazımdır. Pul salmaq lazımdır. Şuyuk filodur. Baxla, baxla filodur. Elə o qazanat üstünü çək başıma, yansın. Reklamlar. Elə bayaqda reklamlar. Reklamlar, xəbərlər, anonslar. Xəbər, xəbər, getdi yarın. Sevimli kanaldayıq.
Həyat səhərdən başlayır, səhər də hər səhərdən. Və qeyd etmək istəyərdim ki, əməkdar artist Lalə Məmmədovaya xüsusi olaraq da qəşəng idi, hə? Yox, yeməmişsən. Deməli, yeri bir dənə Vüqar Əhməddir ya, ağız burun əyir ki, dünyada hazırlamışsan, əlimdən deyim, nə bilim, istiot tökülüb onun üçünə. Yalan deyil. İki uşaqlı anadır. Çox gözəl, Lalə çox. Sənə də nəsə bəyəndirmək olarmış. Heç sənə indiyəcən belə plov tarixində belə plov olmayıb. Daxtı idi. Elə bir Tehran plov. Deməli, hə, bax. Paxladı, şüyür, mən Tehranda doktorluq yazanda 6 ay yaşamışam. Mən ömrüm elə bilirdim, cənub aşırı. Yox, bu Talış zonasının bölgəsinin plovu belə olmur. Bəlkə də siz ədviyyatlardan. Yox, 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 paxla, şüyür, Tehran plovu. İzzət gidiyorsan, necə idi? Tehrandakı cənubluları. Mən yeməmişəm, yemədim, amma bilirəm ki, əla olacaq. Niyə yemədim? Mən ümumiyyətlə gördüyün göz bağı öz pişirdiyimi deyəmədim. Mən səhərlə, mən bu vaxtlar yemək yiyə bilmirəm. O ildə bir dəfə yiyirsən. Mən gündə bir dəfə yiyirəm 5-6 arası. Saat 5 ilə 6-7 arası bu saatlarda yiyirəm. Yəni mən ancaq çay içirəm səhər və salam, bayaq yemək yiyə bilmirəm. İzzət, ümumiyyətlə Vüqar mənim necə insandır? Bir ailə içindən söhbət gedir. Çox pis. Yox, həqiqətən, bax, xasiyyəti falan deyirəm. Vüqar. Tam səmmiyə. İcazə versən, bir 20 dəqiqə danışım. Vüqar Əhməd, valla, bir sənə necə, mən tərifləmək istəmirəm, biz bir ailəyik, biz qohumuq. Amma Vüqarı bir kəlmə söz demək istəyirəm ki, mən Vüqarı artıq 24-25 ildir, 26 ildir, belə tanıyırıq da biz bir-birini. Bu illər ərzində mən Azərbaycan Dövlət Televiziyasında, mən gəldim, Allah rəhmət eləsin, qəni-qəni. Ramiz Mirişliyə, Ramiz Mirişli onda Azərbaycan Dövlət Televiziyasının musiqi verişlərinin baş redaktoru işləyirdi. Mən gəldim içəri, onda da Vüqar Əhməd Mirişlinin muavini işləyirdi. Onda qohum deyildiniz? Yox, qohum zat deyildik. Mən gəldim, Allah bir də rəhmət eləsin, telefilminin direktoru Nazim Abbasa, rejissorumuz, Allah ona qəni-qəni rəhmət eləsin. O gətirdi, məni televiziyaya tapışırdı Ramiz Mirişliyə ki, bir dənə bu uşağı dinlə. Mən də gəldim, girdim içəri, o baxla Taskan vardı, lentlər, belə lentlərdə yazırdı. Babina, babina. Babina. Onda gətirdim, gəldim mahnımı. Hansı o mübarə sağıyıb sənin uşaq qabudu? Yox, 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 o sonra idi, o sonralardı. Gətirdim, gəldim mahnını, girdim Ramizin Mirişliyin kabinətinə. O bizdən əvvəl olmuşdu, sonra dövdü, bizdən əvvəl. Hədirəm, bu əvvəl idi də. Əvvəl olub. Gətirdim, gəldim, içəri girdim Ramizin Mirişliyin yana, otağa. Orada da qapıdan girən kimi sağda Taskamın aparatı var idi, orada qulaq asırdılar. Dedim, Ramizin, mən mahnını gətirmişəm. Dedi ki, qoy bir dən qulaq asın. Qoydum mahnını qulaq asanda Ramiz Mirişli, Allah rəhmət eləsin, indi deməsin, qayıtdı, dedi ki, elə indi professor adamdır da, nəsə bir söz deməlidir. Qayıtdı, belə üzümə baxmaya, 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 belə deməliyə. Bu nə də oxumusan? Tıxtı xanımın manısını oxuşur. Vüqar Əhməd orada idi, əminəm. Yox, Vüqar Əhməd öz otalımdır, yox, qulaq as, qulaq asana. Ramiz Mirişli dedi ki, bu nə də oxumusan? Tıxtı xanımın manısını oxuşur, mən də cavan balacım, cavan uşağım, belə dilimdə dincliyam. Ramiz müəllim, Tıxtı xanımı siz yazmışsınız da. Musiqi, Tıxtı xanımın multiplinin, cizgi filminin musiqiləri Ramiz Mirişli yazıb. Dedim, Ramiz müəllim, siz yazmışsınız da. Gözəl də yazdı, çox yaxşı. Qəşəng cavab verir, sən ondan da alacaq. Belə elə deyə, açıqısı da gözünü belə deyə. Vüqarı çağırma bura otaqdan, Vüqar mənim gəldi. Vüqar da içəri girən kimi, içəri girən kimi, bilmir mən otaqdayım. İçəri girəndi, gəldi Ramiz Məmməyə çağırmışsa, ooo, Azərbaycanın tatlı səsi də buradadır ki. Belə eləyən kimi mənə, biz bir-birini tanımırıq. Belə dedi Ramiz Məmm, qayıtdı ki, siz mən bir-birini tanıyırsınız, qayıtdı Ramiz Məmm, İzzət 7-17-dən çıxıb, dövlət televiziyasının yetişdirməsidir, gözəl müğənnidir, onun üçün konsertdə zalların qapılarını sındırırlar. Qayıtdı, get teleteatrda İzzətin konsertini çək, Vüqar. Özlü proqramı da salgınan oxuyur gənc müğənni İzzət Bağırov. Belə. Elə onun ilə da getdi, nə tərdirdim sən musiqi, Vüqar müəllim demək istəyirəm ki. Deməli, o bircə kəlmə var, ha? Yenə özündən danışdı ya, gördün, bax, özlü tərif. Yenə, yox, dalı var. Yox. Bütün müğənnilər belədir. Televiziyada görsən, Allah bir mərhum müğənni haqqında, indi sağ müğənnini çağırırlar. Özündən danışır, səndən söhbət gedmirəyim. Məsələn, bizim... Bir yaxşı, nə dəyişiklik var orada? Özündən nə edirik ki, indi? Təriflədim də, məni belə şeylərdə. Sən təriflədim, sən təriflədim. Qətiyyən özünü təriflətdə, tatlı səsi qaldı. Sən dedin də, özü təriflədə məni. Neysə, axır ki, o vaxtdan elə Vüqar müəllim başladıq. Ocağa necə düşdü, gəldi, düşdü, belə deyil, yəni. Əz vaxtımızı almam, ocaq olsun. Çox uzun söhbətdir, çox keçmə keçdi bir dənə söhbətdir, ona görə ona da toxunmaq istəmirəm. Ayrı veriliş eləyərsən bir dənə. O geyim cəmatın qapısının evində veriliş çəkilsən, bizə də gələrsən. O kiraya qaldığımız evi görərsən.
Gəlib görəsən ki, istəyirəm ki, bu qarın rəhmət kirayədə hansı əziyyətləri çəkir. Amma yox, çox kaprizli adamdır ya, bir dəhşət ha. İzzətin ifası idi bu. Yeri gəlmişkən indi bu dəqiqə mamam da baxır yəqin ekrandan. Çox istəyir İzzəti. Həmişə deyirəm özünə ki, İzzətə də demişəm. Məlim, mən salamlayıram. Səfərlərlə demişəm ki, deyir, harada onu gördü ekranda açı, deyir, oğlum oxuyur. Allah oğluma baxıram. Çox sağ olsun, var olsun. Allah onu sənə başın üstünə əsik eləməsin. Amma elə xanımlar çoxdur ya, həqiqətən bir oğlum deyərək sənə müraciət edirlər. Yəni o kəlməni də hər adam qazanmayıb bu günə qədər. Mənim ümumiyyətlə elə balacalıqdan, uşaqlıqdan, elə həmin o 91-dən bu yana ki, bütün illərimdə həmişə yaşlı nəslin qadınları, xanımlar, analar həmişə onlar məni çox istəyiblər və həmişə də oğlum, oğlum müraciət ediblər. Və harada da gördülər, toyda filan da, beş məkanda həmişə gəlib yaxınlaşıblar, görüşüblər, belə
qucaqlayıb öpüblər, şəkil çəkiblər. Çox insanlar oğlum deyəndə deməli elin oğlusan, xalqın oğlusan. Həqiqətən onu qazanmaq lazımdır. Onda vətən oğlusan da, o yaxşı şey. Anar yerə düşmüşkən, mahnı bu mahnıdır, yeni mahnı. Musiqisi də, sözləri də Hacı Nazim bəstəkar. Nazim nedir? Ona aiddir. Mən Nazim, deməli bugün Nazim də bizim qonağımız olmalı idi. Sən mənə dün Hacı Nazim nəsiz axı? Yox, bilmədim sizin adınızı eşitdi, gəlmədi. Ya nədirsə, mən istəyərdim yaxından göstərək. Deməli, dünən axşam sözün əsr mənasında bir göstərin yaxından. Bax, Emil Bədalov göndərib mənə, reanimasiyadadır. Baxın, baxın. Gecə, xəbəriz yoxdur. Gecə deməli, istəyərdim idi, al-Azərba səsi də var burada. Baxın bir dənə. Allah şəfa versin, keçmiş olsun. Yastığı yüngül olsun. Səsi verək, səsi verək, İhtar müəllim. Ana, qurbun varam sənə, bax, bu dəqiqə gəlmək və çatmışam. Ölürdüm, Allahım da olsun. Efirdə çox şey eləyib, yəni cəmatı qorxub, narar da salma. Çünki sırazı başlılar, zəng saturma. Məndə hərdən olur belə, hərdən. O da perotaminini yatmamazdıq ki, evə rejimsiz gəlib getməkdən. Bax, bu dəqiqə zorunun maşınım da qaldı şeydə ki, maşınsız taksi ilə. Axırı Emil şey eləyib, gətirib mənə düşürdübdü. Allah şəfa versin. İki gözəl qız atasıdır. Qonaqların da mənim üçün əzizdir, sən də mənim üçün əzizsən. Hörmətsizlik kimi qəbulü mənim zəhrəm yedir, belə şeylərdən söz verim, getməyim. Təşəkkür edirəm, Nazim. Allah yastığın yüngül olsun, amma həqiqətən gələsi idi, oradan gəlməli idi. Çox belə deyəcə, pis oldum. Mən sizdən də biraz qorxuram. Xəbərimiz olmayıb. Dünən nə qədər onu təriflədi ki, belə oğlandı, belə dəyərli insandır. Kəş burada. Mən bu qardan qorxuram. Xəbərim olmayıb, açığı mən efirdən... Axşam olur, bir gecə olur. Gecə olur. Allah... Nazım, mən bir adamı pisləyəndə yaxşı. Allah adamıdır, hacıdır, inşallah Allah kömək olsun. Saat 3.16-da yazır mənə, 3.16-da, səhərə yaxın olur. Yox, yaxşıdır. 3.16 saha nəçədir? Düzələr indi. Saat bilmirəm, biraz olur. Dördəşdir, səhərə yaxın. Yox, anlar dedi, məndə tez-tez olur da, qorxulu bir şey yoxdur. Yox, qorxulu, mən ardından qorxuram. Yox, dedi ki... Bax, bundan sonra sən nə desəm, mən deyəcəm ki, baş üstə. Vəssən, dünən tərifləyir. İkisi də elə bildi ki, doğrudan deyirəm. Elə adam var ki, elə doğrudan müğənnilər də var ki, saat 18 bilmirlər saat neçədir, 20 neçədir. 18-8-dür. 22-dir saat. Baxsam saat 10-dur. 18-6 tamamdır. Yer gəlmişkən 88-71 bizim SMS xəttimizdir və siz 510-49-77-yə də zəng vura bilərsiniz. Zəng vurmaq üçün də şəhər nömrələrindən yararlanırsınız və bundan başqa xatırlatmaq istəyərdim ki, təbrikləriniz üçün də 88-71-dən yararlanırsınız. Bugün radioda da qonaqlarımız var. Yanar saatda bizim çox dəyərli əməkdar artistlər olacaqlar. Söhbət təbii ki, İlkin Əhmədovdan gedir, həmçinin Nigar Şabanovadan gedir və xatırladım ki, hal-hazırda bizi izləyənlər var, özdə Tatarıstandan bizi izləyirlər, baxırlar, hər səhərə böyük həvəslə belə deyim də tamaşa eləyirlər. Və Elxan müəllimin bugün 65 yaşıdır, 65 yubiley bir yaşdır, 65 yaşı münasibəti ilə mən xüsusi olaraq buradan Elxan müəllimi ürəkdən təbrik edirəm və bu münasibətlə xüsusi olaraq onu təbrik edirlər. Oğlu İntiqam müəllim, dostları İlqar, dayısı oğlu Arzuman müəllim, xalası oğlu Nizami, Yavər müəllim, Vahid müəllim, Aydın müəllim, Vaqib müəllim, Sahib müəllim və ən əsası odur ki, onu o day oğludan da, əm oğludan da, xal oğlu bib oğludan da candan çox sevən Nahid müəllimin adını ürəkdən təbrik edirəm. Yəni ki, o qədər geniş qəlbləri var ki, dünən axşam saatlarında danışıram, mənə ora dəvət edirlər, sən də gəl, sən də gəl bura. Gəlmə, getmə, qarşılama, çatdırılma, quraşılma, hamısı pulsuzdur. Mən təşəkkür edirəm və Elxan müəllim, 65 yaşınız mübarək olsun, sizə can sağlığı arzulayıram, işlərinizdə müvəffəqiyyətlər deyirəm. Bax, belə dəyərli dostlarınız ki var ətrafınızda, daima bu mehribançılığınız, belə deyim də, yaşansın, inşallah xoş günlərinizdə görürsün. 65 elə də yaşlıyır, 65 yaşında elə oğlanlar var ki, evlənməyiblər. Valla sizə can sağlığı,
xoş günlər arzulayıram. Və qeyd etmək istəyərdim, dünən də mən məclislərdən birində dedim, Zülfiyə xanımın yaşının üstünə yaş gəlir, düz 50 yaşı qeyd olunurdu, amma maşallah Zülfiyə xanıma baxanda ona 30 yaşdan yuxarı yaş vermək olmur. Həyat yoldaşı onu canından da çox sevən Rasim müəllimin adına ürəkdən təbrik edirəm. Bu təbrikə xüsusi olaraq Kəkli yana qoşulur, bu təbrikə övladları Türkan, Toğrul qoşulurlar və Zülfiyə xanımı ürəkdən təbrik edirəm. Ad gün mübarək olsun, xoş günlər arzulayıram. Necə ki, bax, belə gözəl, təravətli, gənc, qəşəng və yaraşıqlısınız, həmişə də bu elə təravəti, yaraşığı öz, belə deyim də, üzərinizdə gəzdirə biləsiniz. Saatlarımız artıq 11-ə işlədiyini göstərir və qeyd etmək istəyərdim ki, Vüqar Əhməd buradadır, Alma xanım Əhməli buradadır və İzzət Bağırı buradadır. Alma, bir mahnı gələcək indi səndən, amma gəl. Mənə maraqlıdır ki, necə müraciət edirsən ümumiyyətlə? Dayda. Dayda görün baxım eləyir hərdən səni, yoxsa yox? O mənə görün baxım eləyir. Əslində, indi üzümə eləməliyəm. Üzümə dayban eləyə yaxşı var ki, dayda bir deyir var. Qazmur, qazan doldurur maşallah. Göz zamanında nəsə cibinizə filan? İldə bir dəfə. Niyə axsaq? Bəli, bəli, həmişə olur. Nə indi, Allah, niyə bitirən deyir bunlar hamısı? Yox, niyə, elə indi. O da özü deyir, atası bağda bəli ki, bu müğənnilər bəli, müğənnidir. Olur, olur. Həmişə cibində pul olur bizə. Yox, cibində pul olmur mənim əcəm. Yox, əşə. Maşallah. Görün, baxım deyəndə ki, uşağı da əvvəlcədən pis böyütməzdir. Mən olmayan maşımın barda çoxuna qoyuram pulları həmişə. Yaxşı, bugün mənə radio çürdərsən də mən elə gedəndə. Almadan qəşəng bir mahnı gəlir, dünya markası alma oxuyur. Apple.
uçardım mən o taydan bu taya. Almanın ifası idi bu hörmətli tamaşaçılarımız və qeyd edim ki, sevimli kanalda hər səhərimiz davam edir. Həftənin düz 4 günü, bazar ertəsi, çərşənbə axşamı, çərşənbə və cümə axşamı günləri mənim təqdimatımda izləməkdəsiniz. Sabah Elnarə Xəlilova ilə bərabər burada çox dəyərli insanlar əyləşəcəklər. 3-cü gün qonağımız Bahar Lətif qızı olacaq. 4-cü gün əməkdar artist Müşahibə Ələsgərini dəvət etmişik və bu silsiləli qonaqlarımız davam edəcək. Radioda da yanar saata qoşula bilərsiniz. Həftənin düz 6 günü sər asər. Çayımız da qaynadı. Sevimli kanaldayıq, hörmətli tamaşaçılarımız. Həyat səhərdən başlayır, səhər də hər səhərdən və yenə də platformamıza top qatar yaxınlaşır. İzləyirik vaqonlarımızda hansı sənət adamları əyləşiblər. Vaqon 10. Vagon 9. Geri dönme gedenler kimi? Unutma unutma benim için. Geden gönlür ölenler kimi? Gelsen de kayıtma kayıtma. Vagon 8. Neyim vardı sen özünle apardın. Yüreğimin tellerini kopardın. Senden sonra sevebilir bir bu yürek. Sen ki yoksan. Vagon 7. Ben olmuşam sevgisiz divane. Kışa döndü yazın baharım benim. Değişebilmirem feslimi neyneyim. Ben olmuşam çağırsız. Vagon 6. Beni sevmeyin, unutma dolarma hey. Bizli günleri sensiz çok soyuktur. İsitmeni kucaklasan yeter. Vagon 5. Sevaysan ben umudum. Sen çiçeksen ben varım. Vagon 4. İşte yürüdüm içine çevir. Benim kimi garibidir, garibidir. Bir sen bir ben, biri de ki gel. Vagon 3. Vagon 2. Vagon 1. Bağlayan yüreğimin telidir. Sana yazdığım sözler saf aşkın dilidir.
Sağ olun, bu hə, bir çoxlarının repertuarında var bu. Bir çoxların bilmirəm kim oxuyub, oxumayıb, yəni bilmirəm, eşitməmişəm heç kimdən. Amma Alişanındır, Alişanın repertuarındandır. Bizdə heç kim oxumayıb. Yox, deyir bir çoxlarını. Türkiyədə mən eşitmişəm bunu. Yox, mən Alişandan elə eşitmişəm, çünki biraz ağır, bir şey belə, biraz çətin mahnıdır. Gözəl mahnıdır. Gözəl mahnıdır. Bunu mən çoxdan oxumuşam. Ümumiyyətlə, bir növrədən İzzətin türk mahnılarına maraq olub da. Yəni, maşallah, oxuyub bu mahnıları. Və nəslində də elə bir dənə İzzət olub da sizdə də parlayan, yəni ilk tanınan. Bizim nəsildə. Sizin nəsildə də. Sonra indi alma vaxt siz baxırdınız ki, daim ekrana çıxır, efirə çıxır. O vaxt indi ki, Hasan Deli də xamının ekranda parlaması eləmək. Amma o vaxt indi Hasan Deli dedi ki, o vaxt da televizor yaxud, o bir dənə dövlət televizorudur. Amma deməli vaxt vədə gəldi, çatdı. Özü də bir dənə söz deyim, Anar. Necə mən 15 yaşından populyar olmuşam, amma alma da 15 yaşında populyar oldum. Mən 13 yaşından çıxırdım artıq. Maşallah. Vüqar, ümumiyyətlə bu bir planlı şəkildə oldu ki, alma məsələn çıxsın, oxusun, yoxsa necə, yəni istedadından nə vaxt fərqinə vardınız oxumağına? 9 yaşında. 9-10 yaşında musiqi məktəbində oxuydum. Yox, yaşında onun epizlərdə çoxdan açmışam da, ona görə İsmaildə qonaq idik, birdən Məşədə almanın ad günü idi özünün, 9 yaşı tamam olurdu. Xanımlar pulov sözüdü, kababzlar, İsmailə Məşədə, Xənəcə kəndi, Kamilə Gilin kəndində. Sonra Süleyman müəllim var, onun qonağıydıq, maşallah dostum. Birdən bu başladı Məşədə Şahnaz təsnif oxumağa, Niyamətdinin, sizə iş sevgimin. Hamı sakit yandıq ki, birdən danışarıq oxumaz. Bir də gördüm o Bahar xan var, o ağlayır. Belə gətirdik, sonra qoyduq musiqi məktəbinə, Kamilə Abdullayevanın sinifinə, amma indi Təyyar Bayramovun sinifində oxuyur. Ustadı Təyyardır. Biz həmişə deyirik, muğam müsabəsində alma qran pili alıbsa, Təyyarə borcudur. Birinci də oldu. 10 ay Təyyar əziyyət çəkib, başda da Mənsum İbrahim oldu, onun ustadı olma. Onu da deyim ki, məni bayramda ən gözəl təbrikçi Mənsum məni təbrik edir. Allah can sağlıq. Mənsum mənim hamını təbrik edir. Yox, yox, məni xüsusi. Hamıya, mənə də bu bayramda. Hər şənşənbələr də təbrik edir. Neysə. Deməli, bizə yazırlar orada Vüqar müəllim ki, Alman niyə səsi çıxmır? Alma biraz danışsın. Qulaq asıram, bunu deyim ki, neysə. Vüqar müəllim aman verir ki, Alma danışsın. Neysə, qoyduq beynəlxalq Türk musiqisi festivalında Kübariyən Anne Mansi ilə medal aldı. İlk bir dəfə onda qalib oldu. Sonraki muğam müsabiqəsi oldu, ondan sonra. Yəni orada da Vüqar Əhmədin heç bir rolu olmadı. Ümumiyyətlə, müsabiqələrin yaxşı tərəfi də var. Yəni, yaxşı tərəfi olub ki, məsələn, mən özüm 7-17-dən çıxmışam. Amma məsələn, alma muğam müsabiqəsində tanılıb. Bu günləri, məsələn, elə müsabiqələr var ki, oradan çıxan uşaqlar həddindən artıq populyardırlar, sevilirlər. Yəni, müsabiqənin xeyri trampilindir müğənnəsi. Elə müəllim özü də muğam müsabiqəsindən çıxıb. Space-də. İlk muğam müsabiqəsi bu kanalda olub, sonra ASTV-də. Və Təyyar özü də burada qalib olub, elə muğam müsabiqəsindən. Bəlkə nəsə danışasın sən özünə, bir sənə də səs verişdək. Olmaz, icazə verməyək. Bəlkə nəsə bir zümzümə eləyəsən canlı-canlı səhərdə izlənişdək. Muğam olmaz axı sizin kanalda. Niyə olmur, hər şey olar. Muğam da olar, estrada da olar. Burada muğamaq çox icazə yoxdur axı. Sizə ilk əşqimin şahidi dağlayar, şahidi Əsirli bağçalayan, çiçəkli bağlayan, çiçəkli bağlayan, deyin hardadır, deyin hardadır, o özü Sevən ürəyim, sevən ürəyim, onu soraqlayar, deyin hardadır, o üzüldürmüş.
Alman ifasıydı, gözəldi, qəşəngdi. Və Vüqar müəllim, bir oğul övladınız da var da sizə. İzzət oxuyur o biraz. Hə, o 2 yaş bir alma xanımdan böyüdü, 3-cü kursda oxuyur universitetdə. Hə, biraz oxuyur. Hə, o İzzət oxuyur, İzzətin uşağı hə, baxışı, duruşu, bir-bir. Hamı deyir. Hə, deyirlər ona, hə, oxuyur. O deyir, dayısını oxumalıdır. Hə, o da bunun kimi arıqdır. Hə, Vüqar müəllim, bir şeir gəlsin də zamanlıdır, vaxtı da elə bir qəşəng. Hüseyin Arif deyirdi, məndən təzə şeir xəbər alan dost. Bəs yazın gəlməsi şeir deyilmi? Ona görə İzzət icazə versəydi İzzətin repertuarında mənim də amma Azərbaycan şeirimi oxuyum. Niyə? Mənim bu dəlliliyimi çək edirlər, canlı gedirdi. İlk dəfə bəli o şeiri burada oxumuşam. 6 il keçib üstündən, apreldə 56 olur yaşasaq, qalsaq. Ona görə... Yaşlı kəli, inşallah olar. Ədəbi ictimaiyyətini də çox sevdiyi və dünya Azərbaycanlılarının məndən tez-tez müraciət edir, o şeiri səsləndi. Ona görə vətənimi çox sevirəm, yaradıcılığımda da leitmotiv, baş xətt. Vətən mövzusudur. Poeziyanın əbədi əzəli mövzuları var. Vətən də anadır, sevgiliyə olandır. Hamısı eşqdəndir, Allaha da olandır, sevgidir. Ona görə sevdiyim, canımdan çox istəyim, qurban getdiyim, yolunda qurban getməyə hazır olduğum vətənimizə, gözəl Azərbaycanıma həsr elədiyim şeiri oxumaq istəyirəm. Bu İzzət ona musiqi yazıb, gözəl də oxuyur. Bütün dövlət tədbirlərində cənab prezident də seçilən kimi canlı yayım oldu bu yuvarda. Akademiyanın prezidenti Akif Ərzadənin çıxışından sonra İzzət bu mahnını oxudu. Dünya mənim idi, prezidentimizi bir daha seçildi və İzzət Bağırov mənim sözlərimə mahnı. İndi yağmurludur qışım yazım, qəmli çalır telli sazım, bayrağımdır canamazım, həm gülərdəm ağlağan, Azərbaycan, Azərbaycan. Savaşlarda yaralandı, torpaqları paralandı. Neçə yerə aralandı, bir olacaq görən Hasan, Azərbaycan, Azərbaycan. Biz məzunuq olsa Leyli, ona saldıq mehri meyli. Həm Qüzeyli, həm Güneyli, Qarabağsın saçağardan, Azərbaycan, Azərbaycan. Havalana, havalana, yol gedirəm savalana, dua edib yaradana, Təbrizimə deyirəm can. Azərbaycan, Azərbaycan, 60 milyon sirdaşımız, Azər türkü qardaşımız, ayrı düşüb göz yaşımız, göydə Allah, əldə Qur'an,
qələbə çal Azərbaycan. Azərbaycan, Azərbaycan. Hörmətli tamaşaçılarımız, sevimli kanalda bayramlar belə deyim də həftəsidir, bayram günləri yaşanmaqdadır. Maşallah bu dəqiqə dövlət məsələlərində hələ də belə deyim bayram günlərini yaşayırlar. Yəni evdə hal-hazırda işə getməyən tamaşaçılarımız var ki, bizə tamaşa eləyirlər və mənə SMS-lər gəlir. Göygöldən bizə yazırsınız, Gəncədən bizə yazırsınız, Qubadan bizə, Nuğədi kəndindən yazıblar bizə. Hər birinizi salamlayıram və can sağlığı arzulayıram sizlərə. Təbii ki, hər səhərin sabah qonaqları olacaq. Bir-birindən gözəl, maraqlı insanları dəvət etmişik. Klipmeyker Nail Naiboğlu burada olacaq. Rəqqasə Renkanın çıxışlarını izləyəcəksiniz və müğənni Elnarə Xəlilovadan da yepyeni mahnılar eşidiləcək. Bu da bugünlük bu qədər. Çox dəyərli bir şairimiz, Professor Vüqar Əhməd bizim qonağımız idi. Minnətdaram. Və ailənin son beşiyidir. Söhbət Apple-dan gedir. Almaxanım Əhmədli və illərdir ki, Azərbaycan mədəniyyətli incəsənətlə xidmət göstərən İzzət Bağırovla proqramımız yekunlaşır.